tez-tez baş ağrılarınız olur və bu hal sizi gün ərzində narahat edir. Elə isə Sağlam Tiviaz ailəsinin sizlər üçün hazırladığı bu maarifləndirici videonu sona qədər diqqətlə izləyin. Baş ağrılarının səbəblərinin, əlamətlərinin nəticələrini öyrənmiş olacaqsınız. Amma öncəsində kanalımıza abunə olmağı, əməyə qarşılıq videonu bəyənməyi unutmamağınızı xahiş edirik. İndi isə keçək mövzuya. Bir çox xəstəliyin ilkin əlaməti və xəbərçisi hesab olunan baş ağrılarının əsas səbəbləri arasında arterial təzyiqin dəyişməsi, baş beyin travması, iltihabı, beyin şişləri, nevralgiya, vegetativ disfunksiya, beyin qan dövranının pozulması, baş beyin oksigen çatmamazlığı, migren, metohəssaslıq, qida rejiminin pozulması, yuxusuzluq, gün vurma, bədən hərarətinin artması, baş və boyun nahiyəsində əzələlərin sıxılması, ani şiddətli stres və s. kimi halları misal göstərmək olar. Ümumilikdə həkim mütəxəssislər baş ağrılarını bu iki kateqoriyaya bölürlər. Birincili və ikincili baş ağrıları. Birincili baş ağrılarına heç bir səbəb olmadan ortaya çıxan migreni, klasteri, gərginlik tip baş ağrılarını misal göstərmək olar. İkincili tip baş ağrıları isə hər hansısa bir xəstəliyin simptomları olaraq qiymətləndirilir. Az öncə qeyd etdiyimiz baş beyin travması kimi bir çox örnəkləri buna misal göstərmək olar. İkincili tip hər hansısa bir xəstəlik səbəbi yoxdursa, davamlı stres nəticəsində yaranan baş ağrıları xroniki baş ağrılarına çevrilə bilər. Belə vəziyyətlərdə ağrı kəsici dərmanların qalıcı çarə olmadığını ümid edirik, hamınız bilirsiniz. Çünki bu tür dərmanların müalicəvi effektivliyi olmadığından xəstəliyinizə müsbət yöndə təsir etmir, sadəcə keyidici xarakter daşıyaraq ağrılarınızı növbəti saatlara günlərə ötürür, yəni təxirə salır. Əksinən, davamlı istifadəsi isə böyrəklərdə, mədə və qaraciyərdə qalıcı xəsərə səbəb olur. Baş ağrılarının tək və düzgün çarəsi həkim nəzarəti altında müayinədən keçmək və düzgün diaqnozla müalicə almaqdır. Müalicə üsulları isə xəstəliyin səbəbindən asılı olaraq fərdi şəkildə aparılmalıdır. Migren baş ağrısı nədir? Migrenin əlamətləri və yaranma səbəbləri nələrdir? Migren fransız mənşəli söz olub, adından da bəlli olduğu kimi əsasən başın yarı hissəsini əhatə edən çox şiddətli, dözülməz, əzab verici ağrı növüdür. Migren hər hansısa beyin şişi, travma, arterial təzyiqin artması və ya azalması ilə xarakterizə olunmur. Bir çox elmi araşdırmalar migrenin fəsil və hava dəyişkənliyi ilə əlaqəli olduğunu sübut etmişdir. Migreni qıcıqlandıran bir sıra amillərə, isti-soyuq temperaturu, fərqli qoxuları, qidalardan sitrus, şokolad, kafein, alkoqol, tütünün dərmanlardan antibiotikləri, hormonal həbləri. Xroniki stres, menstruasiya, menopauza, hamiləlik ərəfələrini, səs-küylü, gözü qamaşdıran işıqlı mühitləri misal göstərmək olar. Bu xəstəlik estrogen qadın hormonu ilə əlaqədar əsasən 25-45 yaş arası xanımlarda bəylərdən daha çox müşahidə olunur və ağrının davamlılıq müddəti 4 saatdan 72 saata qədər çəkə bilir. Əmək fəaliyyətinin itməsi, işığa, səsə, qoxuya qarşı həssaslığın artması, görmədə problemlər, baş fırlanması, ürək bulantısı, qusma kimi bir çox simptomlarla migren xarakterizə olunur. Auralı və ya aurasız iki növü vardır. Genetik və hormonal faktorlar, xroniki stres migrenin yaranma səbəbləri kimi hər 4 qadından birində müşahidə olunur. Klaster baş ağrısı nədir? Əlamətləri və yaranma səbəbləri nələrdir? Klaster baş ağrıları adından da bəlli olduğu kimi müəyyən təkrarlanan dövrlərdə, zaman aralıqlarında ən çox 20-40 yaş arası kişilərdə orbital, supraorbital, beynin gicgah nahiyələrində müşahidə olunan şiddətli ağrı növüdür. Migrendən fərqləndirən ən böyük əlaməti isə 15 dəqiqə ilə 3 saat arası zaman aralığında baş verməsidir. Gün ərzində bir dəfədən 8 dəfəyə qədər müəyyən zaman aralıqlarında özünü göstərə bilər klaster baş ağrı növü. Və bir neçə həftədən 6 aya qədər zaman aralıqlarında təkrarlanır adətən. Xəstələr bu ağrı zamanında digər ağrı növlərinə nisbətən daha çox narahat və həyəcanlı olurlar. Əlamətlərinə gəlincə isə gündüz və gecə dözülməz ağrıların dəfələrlə təkrarlanması, üz nahiyəsində vegetativ əlamətlər, burun tutulması, gözün yaşarması, nadir hallarda isə göz qapağında və ya üzdə qismən şişkinlik, alında üzdə tərləmələr və s. Gərginlik baş ağrısı nədir? Əlamətləri və yaranma səbəbləri nələrdir? Gərginlik baş ağrısı növü migren və klasterlə müqayisədə daha yüngül və ya orta dərəcəli simptomlarla özünü biruzə versə də, ən çox yayılmış baş ağrı növüdür. Boyun və baş əzələlərinin tutulması nəticəsində sıxılma və təzyiq edici xarakteri mövcuddur. Ürək bulanması və qusma gərginlik baş ağrısında müşahidə olunmur.
Lakin stres bu ağrı növünün qıcıqlanmasına şərait yaradan ən önəmli faktorlardan biridir. Gərginlik ağrı növü beynin bir hissəsindən başlayaraq, bütün beyni əhatə edə bildiyi halda insanı iştahsızlıq, yuxusuzluq, depresiv kimi hallara da sala bilir. Bu patologiyanın əsasında duran səbəblər hələ ki, elmə tam bəlli olmasa da biz bunu əzələ gərginliyini və emosional ruh halımızdan qaynaqlanan səbəb kimi dəyərləndiririk. Bu xəstəlikdən ən yaxşı qaçış yolu isə günlük fiziki aktivliyimizi qorumaq mümkün qədər stresli mühitdən uzaq durmaqdır. Baş ağrılarından əziyyət çəkən insanlar öncəliklə bu ağrıların hansı ərəfədə, hansı hadisədən sonra, hansı zaman aralığında ortaya çıxdığına diqqət etməlidirlər. Çünki həkimlər düzgün diaqnoz təyin etmək üçün öncəliklə xəstəliyin səbəbini düzgün bilməlidirlər. Xəstələrin isə belə mövzulara diqqətli yanaşmaqları həkimlərin işini düzgün müalicəni tətbiq etmək üçün asanlaşdırır. Bu da öz növbəsində xəstənin sağlamlığına daha tez qovuşması deməkdir. Məsələn, kimlər və hansı ərəfələrdə əsasən diqqət etməlidirlər baş ağrılarına, gəlin qısa da olsa bir nəzər salaq. Fiziki aktivliklərdən və ya öskürməkdən asqırmaqdan sonra ortaya çıxan baş ağrıları. Kəllə-beyin travması alan şəxslər yaşanmış hadisədən sonra hərçəng xəstəliyinə yeni tutulmuş insanlar. Əsasən 50 yaşdan yuxarı xəstələrdə ani başlamış və şiddəti get-gedə artan baş ağrıları və s. bu kimi hallar ilkin müşahidə mərhələsində xəstənin öz diqqətindən qaçmamalıdır və mütləq belə narahatlıqları vaxt itirmədən həkimə bildirmək lazımdır. Əks halda bu əlamətlər daha ciddi xəstəliyin xəbərçisi ola bilər. Baş ağrılarınıza ağrı kəsici dərman qəbulundan başqa özünüzün görə biləcəyiniz tədbirlər sırasına bunlar daxildir. Stresdən mümkün qədər uzaq durmaq. Alkoqol, nikotin, kafeinin gün ərzində qəbulunu azaltmaq. Təmiz havada yürüyüş etmək, bədən açıcı gimnastik hərəkətlərlə məşğul olmaq. İmkan, şərait daxilində akupunktura, masaj kimi faydalı vasitələrdən yararlanmaq. Son olaraq başınızın ağrımağını istəmirsinizsə, başınızı ağrıdan insanlardan uzaq durun. Baş ağrılarınız hansı müddət aralığında olur və ağrılarınızın şiddətini onluq bal sistemində neçə balla qiymətləndirirsiniz? Rəylər qismində düşüncələrinizi yazın, oxuyub müzakirə edək. Videonu bəyənməyi, kanalımıza abunə olmağı da unutmayın, dəyərli izləyicilər.